Sərtər elə bir qətliamdır ki, bu faciəni bizim ən yaxınlarımız, ənalələrimiz belə heç vaxt illərcə bilməyibdir. Çünki bizlərə elə bir ad qoyublar ki, vətən xaini. Nədir bizlərin günahı? Vətəni sevmək. Nədir? Uşaqlıqdan gözümüzü açandan bəri ayağımızda patinka varı balalarını gedə bilmədiyi sərhət boyu, güllə boyu xidmətlərimiz. Nədir? Bizim körpələrimiz belə güllə altında böyüyüb. Bizim tək günahımız vətəni sevməkdir. Vətəni satmaq deyilən bir kəlməni heç kim bizim yanımızda ağzından çıxardıb çəkə bilməz, cəsarət edə bilməzdi, nəinki bizlərin özü. 2017-ci il mayın 7-sində Azərbaycan Baş Prokurorluğu Dövlət Təhlükəsizliyi Xidməti Müdafiə və Daxili İşlər Nazirlikləri birgə bəyanat yayıb. Onlar Ermənistan xüsusi xidmət orqanlarının xeyrinə casusluqda günahlandırılan bir qrup hərbi qulluqçu və mülki şəxsin həbs edildiyini bildirib. Birgə açıqlamada qeyd edilib ki, Hərbi Prokurorluqda Cinayət Məcəlləsinin 274-cü, yəni dövlətə xəyanət maddəsi ilə cinayət işi açılıb. Mən Məhərrəmov Nemət Elmanoğlu. 2017 may ayının 3-də ağır işgəncələrə məruz qalmışam. Ehtiyatlı olan gizirəm. Mənə ağır işgəncələr verdilər. Bədənimə müxtəlif layihələrini, yəni dəmiri qızdırıb basıblar. Yəni toka veriblər. Yəni başımı suya salıblar, ayağımı göydən asıblar. Yəni başıma mincirə oynasıblar. Hikmət Həsənov şəxsən özü orada mənə işgəncə verdirib. Teymur Məmmədov şəxsən özü mənə işgəncə verdiribdi. Xeyr ola, nəyə görə mənə ağır işgəncələr verildi? Nəyə ittiham olunur? Mənim maddə 274-lə. Vətənə xəyanətlə. Yəni məni döyürdülər ki, yəni mənim üzümə 4 nəfər qoymuşdular. Ağazayda Elxan Süleyman Mehman. Bu adını çəkdiyim 2 nəfəri öldürdülər. Və Allah verdiyev ana Rəcəbov Teymur. Bu 2 nəfər də sağ salamatdır. Bunlar da mənim döyüb üzümə qoymuşdular ki, onlar mən onları aparıb satmışam, Erməniyə satmışam. O indi bir neçə ildən sonra çıxıb etiraf edib ki, yəni Gizir Məhərrəm o məni satmayıbdı. Heç nə eləməyibdi mənə. Yəni bu işimizə baxan yoxdur. Səbəb nə idi ki, siz bizi bu başımıza oynatırdınız? Mənə o boyda işgəncələr vermisən, 54 gün mənim nəyi var, döyüb öldürmüsən. Mən günlərlə az qalmışam, sutkalarla az qalmışam. Bir stəkənlərdir, bizə su verməyiblər. İndi mən sonradan çıxarıblar ki, idmandan keçə bilmədin, ona görə səni çıxarıram. Xeyr ola. Sonradan bir sıra media orqanları və sosial şəbəkələrdə bu iş üzrə saxlanılan bəzi şəxslərin dindirilmə zamanı işgəncə nəticəsində vəfat etdiyi ilə bağlı iddialar yayılıb. Baş prokurorluq həmin iddiaların yer aldığı bəzi saytların rəhbərlərini çağıraraq onlara rəsmi olmayan bu məlumatları yaydıqlarına görə xəbərdarlıq edib. İskəndərli Sevinç Babazadə Təbrizin yoldaşıyam. Özüm 4 gün Tərtər prokurorluğunda əlim qolum bağlı, başımda maska 5 polkovnik tərəfindən işgəncə görmüş xanımam. Yoldaşım 18 gün ağır işgəncələr görmüş. Və 2 ay komada qalmış. Hal-hazırda da vəziyyəti çox ağırdır. Hələ də ailə üzvlərini tam tanımır. Hələ də bədənində tox işgəncə izləri, çürümələr gedir. Qara ciyarda dağılma, sidik hissəsində dağılma və təpiklə döyülmüş nahiyələrdə qanqren olduğuna görə kəsilmiş yaralarının hələ də sağalmamasından vəziyyəti ağır vəziyyətdə qalmaqda davam edir. Rəsmi qurumlar bu prosesdə nə qədər şəxsin həbs edildiyi, onlardan ölən olub-olmadığı və məhkəmə qərarları ilə bağlı hər hansı açıqlama verməyib. Məhkəmə prosesləri də əsasən qapalı keçirilib. Mən də bu işgəncələrdə olmuşam. Nəinki mən, orada minlərlə, kimlərlə qeyrət bağlanlar bunlar işgəncə eləyir. Deyilirdi mi? Sizdə kişilik vicdan var, yoxdur heç birimizdə bu vicdan. Nə mənə aparıb bu günə qoydunuz? Nə idi bu millətin günahı? Nə mənim dırnaqlarımı aparıb çəkirdin? Nə mənə işgəncə verirdin? Nə istirdiniz bizdən? Nə vermişsiniz, ala bilmişsiniz bu Azərbaycan dövlətindən, bu Azərbaycan oğlanlarından? Bu torpaqları da Azərbaycanın qeyrətli kasıb oğlanlar aldı. Kim aldı? Bizi kimi kasıb qeyrətli oğlanlar aldı. Ona görə biz aparıb işgəncə verirdiniz. Hə? 40 gün mən işgəncə aparıb vermişsiniz. Mənim dediniz evladını gətirmişik, evladını da topa qoşmuşuq. Niyə mənim evladımın nə idi günahı? Nə idi oradakı uşaqların günahı? Haram olsun sizə bu Azərbaycanda gəzmək. 2021-ci il iyunun 26-sında Avropa Şurası Parlament Assambleyasının 24 üzvü Azərbaycanda işgəncələrin araşdırılması təşəbbüsü ilə çıxış edib. Sənəd müəllifləri Tərtər işində miqyaslı işgəncələr faktı ilə əlaqədar araşdırmanın zəruriliyini bildiriblər. Belə ki, 200-dən artıq hərbiçi bu işin qurbanı olub, onlardan 11-i vəfat edib. Sənəddə deyilir, stat,
Parlament Assambleyası Azərbaycanda işgəncələrə və qeyri-insani rəftara dair məlumatların sayının artmasından narahatdır. Məsələn, 2017-ci ildə Azərbaycanın cəbhə bölgələrindən olan mindən çox hərbiçi və mülki şəxs casusluqda və dövlət xəyanətində şübhəli bilinərək saxlanılıb. Onların barəsində 200-dən çox cinayət işi açılıb, onların çoxu işgəncələrə və qeyri-insani rəftara məruz qalıb. 2017-ci il mayın 1-dən 17-sinədək işgəncələr nəticəsində 11 nəfər ölüb. 25 nəfər işgəncə altında dindirmə zamanı əldə edilmiş məlumatlar əsasında dövlətə xəyanətə görə mühakimə olunub və 7 ildən 20 ilədək müddətə azadlıqdan məhrum etmə cəzasına məhkum edilib. İşgəncə altında qətlə yetirilmiş 11 nəfərdən 5-i ölümündən sonra bəraət alıb. Azərbaycan hakimiyyəti güya işgəncələrə və qeyri-insani rəftara məruz qalmış 135 nəfərdən yalnız 102-sini zərər çəkmiş kimi tanıyıb, lakin heç kim dəyən zərərə görə kompensasiya almayıb. Statın sonu. Allah Vəliyev istifa, Şofay Dimirov istifa, sən qatilsən, sən canisən, Azərbaycan xalqını hərbi, biz sənin düşmənisən, vətən xanisən sən. Əsl vətən xanisənsə, istifa! Nəhayət, 2021-ci il noyabrın 1-də Azərbaycanın hərbi prokuroru Xanlar Vəliyev bildirib ki, Tərtər işində təkcə işgəncə işi üzrə 100-dən çox şəxsə müxtəlif formada fiziki zorakılıq həyata keçirilib. Baş prokurorluq isə 16 dekabr 2021-ci ildə cinayət işi üzrə icraatı təzəliyib. Hazırdan olur qanı baxacaq, kim baxacaq, nə vaxt baxılacaq? 5 il deyə artıq, hər dəfə təkrar sözlərlə, təkrarla baxsa dişinir insan. İnsan özünü yaşamaq həvəsi ölür insan içində. Mən iki oğul böyüdürəm, mən nə qədər cavabsız qalım balamın qarşısında. Nə qədər, 5 ildə artıq, mən oğlunun 4 ili var əskərə gedəcəkdir. Hansı ordiya, kime ehtimal eləyib, kimə güvənərək əlimi qoyub sanki dürəyim üstündə yatacam ki, mən balam ordiya xidmət eləyəcək. Kimə ordiya qoyub qatillərə xidmət eləyəcək. Qatillərin əlinin altında kölə olacaq. Atası başına gətirdiklər oyunlar altında ölü balalarını başına gətirsinlər. Bu kökündən təmizlənməlidir. Əgər qanun, qayda varsa, əgər bizim başımıza gələn bu hadisə kökündən təmizlənməyirsə, demək ki, Azərbaycanda qayda qanun yoxdur. Yoldaşı saxdı, qısa danışın. Yoldaşım ocaq verdiyi Ruslan İlham oğlu. Bax, həmin o balalardır. Gözünüzə su verin. Yetim qoyduğunuz balalara baxın, heç olmasa xəcalət çəkin. Baş prokurorluğun mətbuat xidmətinin məlumatına görə cinayət işi üzrə icra təzələndikdən sonra prokurorluq Azərbaycan Müdafiə Nazirliyinin bəzi hərbi qulluqçularının qanunazid əməlləri ilə əlaqədar 2017-ci ilin may-iyun ayları ərzində bir qrup hərbi qulluqçunun cinayət prosesual qanunvericiliyin tələblərinə zidd olaraq müvafiq səlahiyyətlərə malik olmadıqları halda qanunsuzluqlar törətməkdə şübhəli hesab etdikləri şəxsləri sorğulama prosesinə cəlb edib. 2017-ci il mayın 3-də başlanan istintaqda Polad Həşimovun üzünə qoymaq üçün Pəriz Pirverdiyev ağır işgəncələrə məruz qoyublar ki, o da işgəncə altında, Pirməmbədov, o da işgəncə altında öldürsünlər, təsəvvür eləyin. Bax, həmin oğlanları, Polad Həşimovla döyüşən oğlanları bugünə qoyul. Öldürdüklərini öldürüblər, öldürmədiyini bir çoxunu şikəs edib qıraq atıblar, mənəvətini qırıblar. Demək, bütün sərhəd boyu, bütün sərhəd boyu 2016-cı ildə döyüşən oğlanları 2017-cı ildə yığdılar işgəncədən keçirdilər. Hətta təsəvvür eləyin, baxıram ki, sizinizdə bilməyənləriniz var, ona görə bunu deməyə məcburam. Baxın, siz kimsiniz Erməniyə güllə atırsınız? Belə deyib işgəncəyə olunan oğlanlarımız olubdur. Mübariz İbrahimovun xalası oğlu Babək Əliyev işgəncə eləyiblər. Sənin xalan oğlu Mübariz İbrahimov da vətən xaindir. Sən də vətən xainisən adı altında. Bizim milli qəhrəmanımız. Hər kəs tanıyır Mübariz İbrahimovu. Kim idi bizim balalarımıza işgəncə verilən? Siz özünüz qiymət verin. Mətbuat xidməti bildirir ki, cinayət işləri üzrə icraat təzələnəndən sonra işgəncəyə və digər qanunsuz əməllərə məruz qalan 163 yeni şəxs müəyyən edilərək zərər çəkmiş şəxs qismində tanınmaqla işin halları üzrə dindirilib, onların məhkəmə tibbi ekspertizadan keçirilmələri təmin edilib. Stat. Beləliklə, işgəncə faktları üzrə əvvəlki istintaq zamanı zərər çəkən kimi tanınan şəxslərlə birlikdə cinayət işləri üzrə hal-hazıradək ümumilikdə 281 zərər çəkmiş şəxs müəyyən edilib. Əvvəllər dövlətə xəyanət ittihamı ilə barələrində cinayət təqibi aparılan, lakin sonradan bu hal öz təsdiqini tapmamaqla hərbi xidmət əleyhinə olan cinayətlərə görə məhkum olunan şəxslərlə bağlı prosessual pozuntulara yol verilməsi halları aşkar edildiyindən 16 şəxs barəsində 16 cinayət işi üzrə yekun məhkəmə qərarlarını ləğv edərək işlərin əlavə istintaq aparılması üçün ibtidai araşdırmaya qaytarılması üçün baş prokurorun müvafiq müavini tərəfindən məhkəmələrə apellyasiya protestoları verilib. Statın sonu. Nə qədər ki bu cinayəti törədən insanlar, nə qədər ki
öz yerindədir. Nə qədər ki Xanlar Vəliyev öz yerindədir, onun müavinləri, bilavasitə cinayətdə iştirak edən şəxslər yerindədir. Bu məsələnin yenidən araşdırılması da inanılması deyil. Yəni hansı faktlar ola bilər ki, onlar təzədən həmin faktları ortaya çıxartsınlar və desinlər ki, bu cinayət olub ya olmayıb. Nə fakt lazımdırsa, artıq bu faktlar var. Bu faktlar artıq ortaya çıxarılıb. İndi təzədən istintaq nəyi müəyyən edəcək? Ancaq qanunlaşdıra bilər, hüquqi cəhətdən hansısa bir çərçivəyə sala bilər. Hələ ki bu haqda bir şey yoxdur. Kimisə tutandan sonra, kimisə işdən çıxarılandan sonra o sahədə hansısa bir irəliləyiş ola bilər. Və burada da elə belə oldu. Yəni Tərtər işində o yeni faktların ortaya çıxması, Tərtər işində kimlərəsə bəraət verilməsi, həmin adamların bilavasitə həmin işdən, yəni həmin insanlarla bağlı olan müstəntiqlərin mi, prokurorların mı və yaxud kimlərinsə işdən çıxmasından sonra bəli hansısa dəyişikliklər oldu. İndi də yəqin ki gözləmək lazımdır ki, burada da hansısa bir dəyişikliklər olsun, hakimiyyətdə mi, prokurorluqda mı? Həmən o cinayəti həyata keçirən hərbi hissələrdə mi? Ondan sonra yəqin ki, hansısa bir dəyişiklik ola bilər. O vaxta kimi onlar özləri də, yəni valideynlər hansısa bir dəyişiklikdən ümid eləmirlər. Bu yaxınlarda İlham Aslanoğlu'nun vadisələrlə çox ciddi məşğul olan İlham Aslanoğlu'ya qarşı olunan represiyalar, dəfələrlə ona qarşı cinayət işi açılması, bir dəfə həbs olunması, indi hələ indinin özündə də onun haqqında hansısa bir cinayət işi var, araşdırılır və bu günlərdə də məlumatlısınız. Abid Qafarov adında bir blogerin, jurnalistin, yazarın həmin məsələlərlə ciddi məşğul olduğuna görə absurd bir məsələ ilə bağlı güya qazilər ondan şikayət veriblər ki, onları təhqir edib, halbuki ortada heç bir elə bir fakt yoxdur. Onun haqqında cinayət işi qaldırılması. Yəni, elə əvvəldən dediyimiz kimi, hakimiyyətin həmin qolu, hansı ki bu cinayətin törədilməsində əli var, onlar çox narahatdırlar ki, bu məsələ haqqında danışılır, ortaya gətirilir, yaddan çıxmır. Bacardıqlar nə deyirlər? Hər halda indi biz də bacardığımızı edirik ki, məsələ yaddan çıxmasın. Heç olmasa məsələ gündəmdə qalsın. Yəni biz görürük ki, gücümüz kifayət eləmir həmin bu cinayətin tam araşdırılmasına və tam ədalətli sonucuna gəlib çatmasına. Heç olmasa bu cinayət, həmin bu hadisələr gündəmdə qalmalıdır ki, məqamı gələndə mi, indi hansısa bir imkan olan məqamda mı həmin bu məsələlər tamamilə ədalətlə araşdırılsın və sonucunu tapsın. Hələ ki bu son görünmür, yəni hələ ki bu sona ümid eləməyə dəyinməz, mənim şəxsi fikrimcə.